Simurq bugün nominal meydan sahibidir. Zaqatala futbolçuları Şəfa stadionunda Qəbələ ilə qarşılaşırlar. Onların ən yaxın izləyicilərindən bir qədər də aralanmaq üçün kifayət qədər yaxşı imkanları var. Bunu Simurq hücumdadır. Polyak topu geriyə göndərir. Kapı qarşısına ötürmə və düz Diego Costa'nın üzərinə doğru. Costa. Mendy. Mendy ilerleyə bilmir. Ebesilio. Ebesilio hücumu devam ettirir. Dodo. Da Silva. Ebesilio. Ebesilio kapıya doğru zərbə və kapsa. Ebesilio'dan təhlükəli bir zərbə və kapsa yerindədir. İzləyirik. Da Silva sol cinahdan topu Ebesilio'ya ötürdü. Ebesilio topu saxlayaraq dərhal topu kapıya doğru göndərir və Pavel kapsa yaxşı oynayır. Oliveira. Kapçı Pavel kapsa. Riskli bir hərəkət. Riskli bir hərəkət. Top Mendy'də qalır. Qəbələ indi. Hesabı aça bilər. Mendy'nin ötürməsi. Subotic. Ona zərbə vurmaq imkanı vermirlər. Bəli, Fariz Yusufov oyunu saxlayır. Bildirir ki, top yan xəttdən oyuna daxil edilməlidir. Biz isə episodun təkrarını izləyirik. Mendy hər şeyi düz etdi və Qəbələnin futbolçuları onun etmək istədiyini vaxtında anladılar. Subotic, Silva ilə oynayır. Silva çox sürətlidir. Topu bir qədər özünə elə bıraxdı. Silva irəliləyir, ancaq hakim qaydanın pozulduğunu bildirir. Silva cərimə meydançasına daxil olarkən qaydanı pozmuşdu. Və Subotic yenə topu ona çox gözəl ötürdü. İzləyirik episodun təkrarını. Qırtımov. Sağ cinahdan hazırda hücum vurmaq istəyir Simurq. Və Qırtımov ilerləyə bilmədi. Hakim də bilir ki, top məhz Qırtımovdan meydana tərk etmişdi. Fariz Yusufov görüşü saxlayır. İndi köməkçisi Laismanla məsləhətləşir və burada yəqin ki, bir qərar çıxarılacaq. Bəli, Fariz Yusufov. Qırmızı vərəqə. İlkin Qırtımov. Çox maraqlı hadisələr baş verir hal-hazırda qarşılaşmada və Simurqun kapitanı meydandan qovulur. Nə baş verdi orada? Yəqin ki, əgər təkrarı izləmək imkanımız olacaqsa, bunu orada daha dəqiq görə bilərik. İlkin Qırtımov yəqin ki, orada yan xət hakiminə nəsə demişdi. Ola bilsin, bəlkə də. Bax, bu epizodda Qırtımovla. Bəli, məhz bu hərəkətinə görə yəqin ki, hakimə qarşı təhqir edici bir ifadə olub və yaxud da başqa bir söz ifadələr işlənilib. Hər halda artıq yan xət hakimi bu barədə əsas hakimə Fariz Yusufova məlumat verdi və yenidən artıq digər bir rakursdan izləyirik. Hücuma atılacaq və belə də təbii ki, müdafiə xətti üçün bu hücumların qarşısını almaq çox çətinləşəcək. Və cərimə zərbəsi təyin olunur indi. Təhlükəli bir nöqtədən Simurq futbolçuları cərimə zərbəsi yerinə yetirəcəklər. Rəşad Eyyubov və Amit Quluzadənin mübarizəsi. Amit Quluzadə qaydanı pozmuşdu. Fariz Yusufov cərimə zərbəsini təyin edir. Hakim hələ ki işarəni verməyib, işarə verilir. Polyak, Polyak qapıya doğru zərbə və top qapının yanından keçir. Stepan Polyak, təhlükəli bir zərbə. Ancaq dəqiq olmadı. Yaxşı vurmuşdu. İzləyirik təkrarı. Stepan Polyak. Topu 9-luğuna doğru sanki fırlatdı. Qapıya doğru ancaq azca dəyili çatışmadı. Təkrarı izləyək. Burada təmas varmı futbolçuya? Və əslində nəyə görə məhz simulasiya hərəkətinə görə sarı vərəqə verdi hakim, bir qədər müəmmalı qaldı. Silva çox sürətlidir. Da Silvanın ötürməsi, Kamana. Ebesilio. Da Silva boş qalmışdı. Da Silva, Da Silva! Qapçını da keçmək istədi, ancaq daha sonra kapsa topu ondan alır.
Braziliyalı futbolçu. Sürətlidir, texnikalıdır, fikir verin, çox yaxşı oynayır. Cərimə meydançasında çox təhlükəlidir və bu zaman artıq o topu ötürməli idi. Qəbələ hücumdadır. Allah Verdiyevin ötürməsindən sonra müdafiəçilər topu uzaqlaşdırmağa cəhd göstərir. Yenə də bütün hücumlar daha çox Da Silva cinahdan, Da Silva'nın olduğu cinahdan təşkil olunur. Da Silva'nın ötürməsi, qapçı yaxşı oynayır. Qapçı yaxşı oynadı, qapsa. Polyak, Polyakın ötürməsi və Levin topu meydandan çıxarır. Azı uzaqdan zərbələrə daha çox yer verilir. Daha bir uzaqdan zərbə və qapçı qapsa. Qapsa yaxşı oynayır, hücum davam edir. Hücum davam edir Qəbələnin hücumu. Və Da Silva'nın ötürməsi alınmadı. Simov'un polçalı qal kiperi. Qapıya doğru zərbə və qapsa. Qapsa indi. Bəli, bu epizodda Mendy'nin zərbəsindən sonra qapsa özünü itirmədi. Epizodlardan birində topu uzalaşdırmaq istəyərkən səhvə yol vermişdi. Təhlükəli bir epizod. Dodo qapısı tək birdən çıxır. Dodo topu qapıya doğru göndərir və son anda topun qapıya getməsinə mane oldu Simurgun futbolçusu. Az qala Dodo hesabı açacaqdı. Çox gözəl ötürmə Dodo istiqamətinə verilmişdi. Çox əla təşkil olunmuş bir hücum. Ağıllı bir hücum. Ancaq son anda zənnimcə Zırmanoviç idi bu. Topun qapıya getməsinə başı ilə, boynu ilə hətta mane oldu. Dodo artık kapçını keçmişdi. Zərbəyə imkan vermirlər Niyasının zərbə vurmasına. Amit Quluzadə. Da Silva boşdu. Da Silva. Da Silva'nın zərbəsi və Kapsa. Pavel Kapsa. Altmış səkkizinci dəqiqə. Qəbələ daha bir hücumu boşa verdi. Və Simur hücumdadır. Silva, Da Silva irəliyir. Da Silva yenə çox sürətlidir. İrəlidə Kamanan var, Mendy var. Da Silva özü irəliyir. Ötürməsi Kamanan. Kamananın zərbəsi qapsa. Kamanan mənə gəlir ki, bir qədər tələsik zərbə vurdu. Bəli, bu bir tələsik zərbə idi. Hər halda bir qədər gözləyib daha yaxşı zərbə vura bilərdi. Və onun zərbəsindən sonra qapsa topu tutdu. Yenə hər şeyi Da Silva etmişdi. Yenə onun sürətli keçidi və demək olar ki, bu futbolçu Afelabi meydana daxil olacaq Qəbələ komandasında. Daha bir futbolçu hücum xəttini gücləndirmək üçün Yuri Sömin tərəfindən və Viktor Menzini meydandan çıxarır. Yuri Sömin qapı qarşısına ötürmə və top qapının üstündən keçdi. Birbaşa topu kapıya doğru göndermişti Lorenzo Ebesilio. Son 15 dakika karşılaşmada. Ahmet Quluzadə, Ahmet Quluzadə ötürülmesi kapıya doğru zərbe ve kapsa. Afiola abinin zərbəsi təbii ki istediği kimi alınmadı ve top düz kapsanın üzerine geldi. Gəlin izləyək təkrarı. Pis ötürməmişdi topu və Afolabiya təbii ki bəlkə də mani olmasaydılar zərbə çox effektli alına bilərdi. Ebesilio top ötürülür və qapsa. Qapsa bugünkü oyunda səhvsiz oyunu davam etdirir. Qəbələnin son qol ümidlərindən biri 3 dəqiqə əlavə olunub əsas vaxtda. Leonardo Da Silva cərimə zərbəsini yerinə yetirir. Da Silva'nın ötürməsi son anda müdafiəçi topa toxunur. Kapsa topu tutmağa çalışır və tutur da. Görə biz isə cərimə zərbəsinin təkrarını izləyirik. Son anda müdafiəçi ayaq qoydu bu ötürmədən sonra və Kapsa epizodun davamında topu tutur. Kapsını toxunulmaz saxlaya bilib. Beyliklə qarşılaşma yekunlaşır. Simurq Qəbələ görüşündə qapılara qol vurulmadı. Simurq azlıqda qalsa belə